Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi Şabran rayonu, eləcə də rayonun Çölquşçu və Pirəmsən kəndlərində fərdi yaşayış evinin şəhid ailələrinə təqdim edib, lakin ailə üzvləri fərdi yaşayış evlərinin tikintisinin keyfiyyətsiz aparıldığını iddia edirlər. Şəhid ailə üzvləri deyirlər ki, evlərin tikintisində nöqsanlar olduğu səbəbindən hələ də evləri təhvil almırlar. Cənab Prezidentimiz sağ olsun, bu şəhid ailələrinin rifahını yaxşılaşdırmaq üçün biz üçün evlər vəd edir. Pulun köçürdüyüb onu tikiblər biz üçün, sağ olsunlar. Amma təhvil vermirlər. Bilmirəm, biz neçə elə şikayət gəlmişik, deyirlər təhvil almayın. Biz təhvil almırıq, onlar da təhvil vermirlər. Bilmirəm, bu iş nə vaxta qədər davam edəcək. Biz istəyirik ki, gəlsinlər, təhvil versinlər, biz də köçək. Üç ilə yaxındır bu iş davam edir. Keyfiyyətsiz materiallardan çəkilir, aboyları sökülür, dağılır. Üstü də ki, gördüyümüz kimi damır. Şəhid ailə üzvləri Şabranın Çölquşçu və Pirəmsən kəndində tikilən eyni tipli evlərdə də sözgedən problemin olduğunu deyirlər. Evin çöl hissəsindəki beton keçidlərin dağıldığını, kombi sistemləri ilə yanaşı elektrik xətlərinin də quraşdırılmadığını iddia edirlər. Yağış yağdı, damır, aboylar tökülür, kommunikasiya qoşulmayıb, hələ pollara, yəni kraska vurulmayıb, o pilin ustalar deyir, vurulmayıb kraska. Nətər gəldi başdan sonra ilibə, ancaq biz bilirik ki, cənab Ali Başkomandan və dövlətimiz onun pulun yəni artığıyla köçürsünlər, qayğı göstərirlər. Sadəcə o əlaqədar təşkilatlar maraqlanmır, qardaş. Kimə də gedib dərd verirsən, belə şey yoxdur. Sosial bir-iki də müraciət edirik, dedilər, elə gəlib düzələcək. Qanunla bu evləri özlərinin dediyinə görə o vaxt dikəndə 2021-ci ilin axırında təhvil verməliydilər. Ancaq 2023-cü ilin yarını da keçib hələ bir xəbər yoxdur. Yəni tikdilər də qardaş, tökülüb gedir, sökülüb gedir. Keyfiyyətsiz ki, samint olub, samintdə az olub. Asepi fərq olmuyor, yəni kubiklər fərq olmuyor, işliklər də tökülüb gedir. Evlə bağlı odur ki, bunun təmiri çox bərbad vəziyyətdədir. Heç demək olar ki, orada hələ bir heç usta işləməyib. Aboylar cırıqdır, bir çəkin baxa bilərsiniz. Tökülür aboylar, qaplar açılıb bağlanmır. Vurduqları sementlər də keyfiyyətsiz. Sement yoxdur tərkibində, qumdur, hələ indidən hamısı dağılıb, tökülüb. Məsələ ilə bağlı Sosial Xidmətlər Agentliyinin baş mütəxəssisi Sərvər Abdullayev bildirib ki, şəhid ailələri və müharibə ilə əlaqədar əlilliyi olan şəxslərin mənzil və fərdi evlərlə təminatı proqramı 44 günlük vətən müharibəsindən sonra 5 dəfə genişlənib. Post-müharibə dövründə 5100, bu il 600, ümumilikdə ötən dövrdə 13900 mənzil və fərdi ev şəhid ailələri və müharibə ilə əlaqədar əlilliyi olan şəxslərə təqdim olunub. Bu evlərin inşası zamanı daim çalışılır ki, tikinti və təmir işləri evlərin təqdim ediləcəyi vətəndaşların istəyinə uyğun olsun. Yəni, tikinti işlərində onların məmnunluğu prinsipi əsas götürülür. Şabran rayonunda da şəhid ailələrinə ötən dövrdə bir çox fərdi yaşayış evləri verilib və onlardan 3 evin, yəni şəhidlərimiz Hikmət Qasımov, Ağabalı Ağayev və Aqil Həsənovun ailə üzvlərinə təqdim edilmiş fərdi yaşayış evlərinin təmirində nöqsanlar olması ilə bağlı hər 3 şəhid ailəsinin üzvlərinin müraciətləri hazırda Sosial Xidmətlər Agentliyində araşdırılır. Həmin fərdi evlərə baxış keçiriləcək. Evin tikinti və təmirində nöqsanlar aşkar edildiyi halda həmin nöqsanların qısa müddətdə aradan qaldırılması təmin olunacaq deyə Sərvər Abdullayev bildirib. Emin Kərimov, Cəmil İsayev, Kənan Qafar, Xəzər Xəbər.